Onların bəziləri bədənlərinin müxtəlif hissələrini itirərək qazi oldu. Bəziləri isə vətən yolunda canından keçdi. Onlardan biri də şərəfli ömür yolu keçmiş vətən müharibəsi şəhidi Elşən Müslümovdu. Abşeron rayonunda Elşən Müslümovun xatirəsinə hazırlanmış abidə kompleksinin açılışı olub. Abidə kompleksi şəhidin bir zamanlar yaşadığı Hökməli qəsəbəsində ucaldılıb. Həmçinin kəndin əsas küçələrinin birinə də Elşən Müslümovun adı verilib. O 1995-ci ildə Yasamal rayonunda doğulub, boya başa çatıb. Səfərbərlik zamanı könüllü olaraq ordu sıralarına qatılıb və vətən müharibəsinə yollanıb. Elşən döyüş zamanı igidlik nümayiş etdirənlərdən biri olub. Şərəfli ömür yaşadı. Yani həmişə başım uca elədi. İndi başımı uca elədi oğlum. İndi şükür ki adına küçə verildi burada günlərində onun açıqına yığılan zamanda sakinlərə təşəkkür edirəm. Gələn icra hakimiyyətə təşəkkür edirəm. Fəxr edirəm oğlumla. Bilirəm ki oğlum tarix yazdı yox tarixə. Tarix də düşdü yox tarix yazdı. Həmişə də oğlum bir sözü vardı ki mən nə iş görüm ki tarixə düşüm. Yani Allah bugün oldu ki müharibə getdi, ora şəhid oldu. Tarixə düşdü, o tarix yazdı oğlum. Elşənlə həmişə fəxr eləmişəm, yenə də fəxr eləyirəm. Çünki mənim oğlum qəhrəmanı mərd. Mərdcəsinə döyüşdü, qəhrəmancasına döyüşdü. Balamla fəxr eləyirəm. Bir də onu istəyirəm ki, onun qanı tökülən torpaqları gedim görüm, o torpaqdan öpüm. Ən son arzum odur. Oğlum elə körpəlikdən həmişə seçilirdi, yəni. Mən ona həmişə sən seçilmişlərdən sən deyirdim oğlum. Elə olduğu kimi də böyüdü, nümunəvi oldu, ağıllı, səviyyəli, tərbiyəli. Tədbirdə Abşeron rayon icra başçısı İradə Gülməmmədova, Yasamal rayon icra hakimiyyətinin nümayəndələri, qazilər və rayon ictimaiyyət nümayəndələri iştirak edib. Tədbir dövlət himninin səsləndirilməsi ilə başlayıb. Daha sonra tədbirdə iştirak edən rayon icra hakimiyyəti nümayəndələri şəhidimiz haqqında öz xatirələrini bölüşüb. Sözdə yox, əməldə işimizlə şəhidlərə borçluyuq. O şəhidlər ki, 44 günlük müharibədə qələbəni yaşadan bizə o şəhidlərdir. Elşən Müslümovun silahdaşları da onun igidliyindən, döyüş zamanı göstərdiyi şücayətdən söz açıblar. Məhlədə böyümüşük, eyni istiqamətdə də döyüşdə olmuşuq, Talış-Su Qovşan istiqamətində. Elşən mərd oğlan olubdur, igid oğlan, hamımızın fəxridir. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Həqiqətən döyüşə girəndə yəni mərd oğlan olubdur, heç nədən qorxmayan. Yəni, döyüş yoldaşlarının gözü olub o uşaq. Şəhidimiz Elşən Habiloğlu Müslümov Su Qovşan istiqamətində gedən döyüşlərdə igidlik nümayiş etdirərək şəhidlik zirvəsinə ucalıb. Qeyd edək ki, şəhid Elşən Müslümov Su Qovşanın azad edilməsinə görə və vətən uğrunda medalları ilə təltif edilib.